Hamısanlar üstlər, mən Əxim Əmrin sizə yepyeni video ilə qarşınızdayım. Bu günləri Santa Claus'un uçarkən, xizəkdə uçarkən videolarına baxacaq və evlərə daxil olduqlarına baxacaq. Hənizə keçək videoya. Gördüyünüz kimi, haradasa bura bir ya samolyotdur ya da evdir. Məncə samolyotdur, uçur. Bəlkə də ayrı şeydir, yəndən. Mən samolyotu oxşatdım bunu. Pəncərə, samolyotun pəncərəsini oxşuyur. Gözləyək. Nə göz sətdi ki? Ayda, ayda. Aya baxın, aya. Tez göstərdim. Deyilə. Ay, ayın üstündə elə ki, bir şey uçur belə. Hər nəsə, bunu da elə də görük mümkün. Buna keçək, ayrı bir video. Dördüncü. Görürsünüz burada sən göydə uçur, yəni yuxarıda uçur. Baxın. Məncə montaj deyə bunlar, əsl olmaz. Kimdir? Məncə montajdır. Baxın, gəl, İzdaniyalar tərəfə girir və göstərir yaxınında. Bu da ayrı bir videosu. İndi yuxarı baxın. Eyni şeydir. Bayaqlar baxdığımızdan eynidir. Bu da aşağıdan çəkilmişdir. Çür, çür, çür. Amma o, inanmıram olur. Montaj olmalıdır. Baxın, bu dəhşətdir, bax. Şüşək partladığı yerdə görsünüz, buradan belə çıxır. Məncə montajdır bu. Görsünüz, yəni ancaq bir yerdə dayanır, belə aşağı tərəfə inirmiş kimi. Buna baxın, evin üstündə uçur. bu da 2014-cü ildə uçur. Həniz də onu yazıcaq. Və ən sonuncu, yəni bir nömrə olan. Baxın indi aya. Aydan elə bir ki, nəsə belə keçir üstündən. Yəni, oradan belə yuxarıdan nəsə keçir, görsün. Burada. İndi evlərə girdiyini baxacaq, nəyəsə, baxaq. Məncə belə bir şey yoxdur, baxın. Yəni, evdədir indi hal-hazırda. Ki adam uzaqdan çəkir. Buna bayaq da baxdı. Göstərdim. Bayaq da baxmışdı onun. Buna qarşı bomba. Çıxdı, düşür gedir indi. Evdə də gəldi. Qaça. Oğlumun özləri yəqin çəkir bunları. Yəni, məncə yəni ya qardaşı zadı yəni çəkirlər ki video izlənsin. Məncə video izlənsin deyə məncə qorxular belə. Üstündən peçini yeyir orada.
baxılır bunlar. Ne var mı hiç görmedim axı. Vay, kırmızı paltarda. Atılar zadı olarak sürpriz edir ya. Babam maraqlı gelmişdi ama. Çok interesindir. Ayrı bir şey de olabilir. Raket zat fırladı bunlardan da. Burada da təmiz görkürüyü. Bu oğlan idi, mən bayaq baxdım. Yəqin ki buydu. Ən dəhşət olan da bak bu. Neyse az danış. Düşür pilləkənlərlə düşür. Baxın, indi ən dəhşətli yer burasıdır. Videonu dondurum. Gördünüz orada qırmızı rəngli şey. Yəni onu da görürsünüz indi. Bir anlıq yox olur. Bir anlıq yox olur. Qaçır çölə çıxır indi. Qapını açır. Yox, bu döyülüyü deyəsən. Yox, budur. Ayda videonun davamı yoxdur. Baxın. Evlərin üstünü uçub keçir. Ən maraqlısı məncə budur. Çünkü bir anlık indi özünüz görəcəksiniz. Od söndü, odu keçirdilər. Gördünüz? Əxlamı çağırdı. Məncə evdəki bir adamlardan biri deyil. Yəni rating videoda bir nömrə olmaq üçün. YouTube'da çox pul kazanmaqdan ötər. Nə qədər də şey çağırır abi, durban içində. Sörf tahtası olmalıdır. Dördüncüsüdür. Nəsə dördüncüdür. Adamlar qaza yerdən gedir. İşə bax. Vay. Şuraya gəlib, nəyəsə doldurur yalanla. Səsinə verir ki, my presents to all the other boys and girls. Oh, looks like Santos thought of everything. All he needs is a little bit... Özləri, montajdır. Bu interesli. Krişan üstündə görsüz dururlar. Bir anlıq uçub gedir. Yəni özü də dayanmır.
bu da montaj olmalı. Bir belə qayıdır. Təzəmə Dair Şahdır YouTube-u. Özünü çəkir. Çıxır çöldər indi. Vay, göy yanırmış. Göy girdi, indi də odu yandırdı. Dədəsinizdən gəldim, ikimizdən gəldik hələ. Baxın. Şaxta badı, hər kimdir, yəni evdəki adamlardan biri olmalıdır. Cirtsə də bambılır eləyir. Cirtsə də gəzir, bura qaçır, bura qaçır, göğü var. O, mırt gülmək üçün eləyir. Bu yalan shit çəkiflər, yalandır bu. Özləridir. Dayan isə şaxta bu. To Daily Top 10s. Yeah, make sure to subscribe to Daily Top 10. Dayan isə. İndi ayrı bir dənə video var idi, onu göstərirəm. Bir dəqiqə gözləyin. Hə, bir saat axtardım bu idi. Birdən yadıma düşdü ki, bəyəq elə baxdım deyələ bu idi da. Baxın, yaxınlaşır yavaş-yavaş. Birdən qırmızı bir şey, reski yox olur. Adam indi çölə qaçır. Yox, otağa girir, gizlənir. Işıqlar da örtür. Keçirir daha doğrusu. Çılgın bir şeydir. Hər neysə dostlar. Bu videonun da sonuna gəldik. Məncə Santa Claus var. Çünki olmayan şey insanlar heç vaxt danışmazlar. Yəni belə şeyi ağlarına gətirə bilməzlər. Yəqin ki görüblər, olubdur ki belə bir şeyi ağlarına gətiriblər. Hər neysə Bu videomun da sonuna gəldik. Aşağıdan kanala abunə olmağı, videoma like atmağı və burdan çıxan, pardon çıxan, hər neysə, burada videoda bir yerlərdə çıxan videolara tıklayaraq maraqlı videolara gedə bilərsiniz. Onun yanındakı da yumru bir butona tıklayaraq üstünə basaraq kanalıma abunə ola bilərsiniz. Hər neysə dostlar, Bu videomda sonuna gəldik.